Ось оборудована вогнева на фоні будинку. İşğalçı resortusunun əsgərləri Kherson vilayətində atəşdən qorunmaq üçün buğda kisələrindən istifadə edib. Ukraynalı döyüşçülər düşmənin atıb qaçdığı səngərlərdə buğda ilə dolu xeyli sayda belə kisələr aşkarlayıb. Görüntülər Telegram kanallarında yayılıb. Qeyd edək ki, Rusiyanın Ukrayna buğdasını oğurlaması və dünya bazarına çıxarılmasına əngəl yaratması ərzaq böhranına səbəb olub. Dəvlüs şonu xüsusi obladnana ещё одна вогнева. И гляньте, що вони використали якості бруствер, український хліб, кончені, блядь.